Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Şəmkirdə intihar hadisəsi baş verib. Bizim Suaz Gününsə Sinfoya istinadla xəbər verir ki, rayonun orta məktəb müəlliməsi olan Könül Cabbarova özünü asaraq intihar edib. Yaxınlarının dediklərinə görə, bugün kiçik oğlunu hərbi xidmətə yola salıb. Onun intihar etməsinə səbəb kimi isə borcunun olduğu göstərilib.